salamlayırıq hər kəsə, əziz xanımlar, ziyafətlərin özəl günləri seçilən bir xanım olduğu üçün sizsə təbii ki seçimlərinizi bocalar olacaq. Çox gözəl libaslarımız daxil olmuşdur, takdirli ziyafət istədim, onları sizə təqdim edəyim. Belə bir gümrüt rəngində olan donumuz var, ölçü aralığı 42-dən 48-ə qədər. Ön hissəsindən, çinindən başlayaraq belə bir valanlarla işlənilmişdir. Artıq kilolarımızı da gizlətməyə kömək edir. Qolları türlü və çox dərdlədi poplar istifadə etmək. Qolları qollarda və çox gözəl işlənilmişdir. Bir yəsiniz, libasımızın içi balıq. Yaşıl rəngi olan belə bir gözəl bir libasımızdır. Ölçü aralığı 42-dən 48-ə qədərdir. Düz biçimləri qolları türlü istifadə olunmuşdur. Və çiyin hissəsində, bel hissəsində belə bir dekorla bəzədilmişdir. İsteyen xanım çıxarda da bilər, amma üzərində daha gözəl görünür. Bu modelimizin qara rəngində var. Yəni ki, qara rəngsiz mümkün deyil, xanımların favori rəngidir. Daha incə, daha zərif tutur hər kəsi. Ölçü aralığı 42-dən 48-ə qədərdir. Hər kəsi qocunda gözləyir.